Dövlət ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarını diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin, həmin müəssisələrinin direktor və direktor müavinlərinin vəzifə maaşlarının artımı ilə bağlı qərar imzalanıb. Big Az xəbər verir ki, bu barədə Baş nazir Novruz Məmmədov Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2016-cı il 11 iyul tarixli 170 nömrəli qərarında dəyişikliklər edib. Qərara 4 çıxaq 1-ci hissə əlavə edilib. Dövlət ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarını diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlərin aylıq vəzifə maaşı, bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlərin aylıq vəzifə maaşlarından 25% aşağı, bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmamış gənclərin çağırışa qədərki hazırlığı rəhbərlərinin aylıq vəzifə maaşı isə bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış gənclərin çağırışa qədərki hazırlığı rəhbərlərinin aylıq vəzifə maaşından 10% aşağı müəyyən edilib. Bu qərar 2019-cu il sentyabrın 1-dən tətbiq edilir.